Başqısın bir el məhəllimiz, yəni bir N tələbələrindən birinin bir məqaləsi var. Yəni bu məqaləni başqa bir ümiyyətinə bəlkə yazıb. Yəni məsələn 50 yaşından tez Peyğəmbər s.a.m. 50 yaşından tez ikinci zəvcə alınmağa barədə. Ki, yəni yaxşı yaşandıqdan sonra alıb. Bunu bəzi bacılar bir-birənin bu şey yayır, bunu istifadə edirlər ki, Peyğəmbər s.a.m. 50 yaşından tez ikinci zəvcə alınıb. Yəni boz, yəni Xədisə Xədisə rəddə öləndən sonra alıb. Yəni Ayşə rəddədən sonra alıb da, yəni bu deməkdir. Yəni onun dəlillərində belə sağıllar bir silah kimi ki, yəni yaş yaşandıqdan sonra, 50 yaşından sonra kim gözəbucalar, lənət məmnunluqunda belə deyirlər evlərdə. <laughs> yəni bu ola bilsin qardaş başqa niyyətlə, başqa kimlərinsə cavab kimi yazdı bunu. Просто bu məqalədən belə istifadə edə bilərəm. Bəzilərə bir nəsihatimiz. Bu dərildi. Bu dərildi. Mərhə Allah nəbisi sallallahu əleyhi və səlləm bu şey şəriətdən sayılır, yoxsa bu qədərdən evet. idi? Bu qədərdən idi ki, Allah nəbisi sallallahu əleyhi və səlləm məsəl üçün Xadicədən sonra filan hicrətin filan vaxtında evlənməyə müvəffəq oldu. Əzvacanın təqdiri ilə. Yəni Allah Nəbi sallallahu əleyhi və səlləm həyatında olan gəzdiyi yerlər, oturduğu yerlər bunlar sünnədən deyil. Bunlar qədərdir. Bunları dərir getirməyim olmaz, amma olmaz. Dəzüləma deyir ki, olar. Peygəmbər sallallahu əleyhi və səlləmə olan sevgiyə görə təbuddü çevilməyə olarlar. Bəziləri istisna ilədir bunu. Ancaq e, söhbət gedir ki, onu dəlil kimi gətirmək, yox, dəlil kimi yox. Bizəc Allah nəbiisi sallallahu əleyhi və səlləm, ə e, bəzi tərəviz e, yeməklərini sevərdi. Sahabədir ki, mən o tərəviz xörəncini sevmirdim, yemirdim. Bunu gördüm ki, Allah nəbiisi razı olsun onu yeyir və çox sevir və özümə məcbur etdim onu sevməyə. Əsevədim də başladım onu yeməyə çünki Allah nəvəsi sevir. Bu saçın mubah olan bir şey, Rasulullah zəxranın tabına xas olan bir şey, sahə özünə məcbur edildi Rasulullahın sevgidən. Elə məndə deyir ki, inşallah ona əcircib gəlir, sabib gəlir. Ancaq bu dəlil sayılmır. Bu məsələ, Və bu məsələ sünnətdir. İminə həmin tərəviz sevmək sünnətdir. O Rasulullahın öz tabıdır. Heyvanın ətinin filan hissəsini sevirdi məsəl üçün. Ə, filan tələbəci sevirdi yeməyində. Filan şeyi sevmirdi məsəl üçün. Xədimi validinin əsprésindən lap yeməyi var idi. Allah nəvissə o onu əsla yeyib bilmədi. Heç vaxta yeməmişdi. Hətta ona irgənirdi. Onca xədimi validi yedirdi. Ağlanır baba. Belə. Bu heyvan Allah nəvissə sallallahu əleyhi və səlləməni digərində Məkkə digərində məlum olmayan bir heyvandır. Məlum olmayan bir Ov heyvan annəsi də lap dad. Ancaq icazə verdi. İqrar. İndi əksi də götürməlmaz ki, yəni onu yeməy olması. Yox, iqrar elə deyincə verdi. Onun söfrəsində yeldi. O şeylər ki, Allah nəbisi salləmsə tabına xas olan bir şeydir, fitridir, ona aiddir, onun bəşərinə aidd olan bir şeydir, qətəri bir şeydir. Onlar dəlil gətirilmir. Məsəl üçün Allah nəbi sallallahu əleyhi və səlləm filan ölçəsi ilə ə, ömrünün neçə yaşına çatandan sonra evləndi deyib onu dəlil gətirmək bu müddətdə kimi əri evlənməkdən məni etməyi tələb etməsi olar.